Hörmətli tamaşaçılar, Nizami Gəncəvi Mərkəzinin studiyasında Real Təhlil və İnformasiya Mərkəzinin əməkdaşları çalışır. Bu dəfə Beyin Mərkəzi layihəsinin qonağı Ukraynanın keçmiş prezidenti Viktor Yushchenko olacaq. Viktor Andreyeviç, mən sizi uzun fasilədən sonra yenidən öz verilişimdə görməyə çox şadam. Bizim sizinlə belə bir görüşümüz olmuşdu. Amma onda biz üzbəüz danışırdıq. Onda pandemiya yox idi. Bu COVID-19'un yaratdığı problemlər yox idi. Yeri gəlmişkən Ukraynada vəziyyət bu sahədə necədir? Necə mübarizə aparırsınız pandemiya ilə? Ümumiyyətlə, mən deyərdim ki, əgər biz son ayları götürürüksə, hökumət qarşıya qoyulan tapşırığı uğurla yerinə yetirir. Yeni yoluxanların sayı çox aşağı səviyyədədir. Son 5-6 ay ərzində ölüm halları minimuma inib. Bugün bizim yaşamağa öyrəşdiyimiz bu vəziyyət yüksək tibbi təhlükəsizlik siyasətidir. Vysokoyu politiku medisinskoy bezopasnosti. Biz eyni zamanda həm də başqa bir bəla ilə mübarizə aparırıq və mübarizənin birinci hissəsi müvəffəqiyyətlə başa çatıb, söhbət işğalçı qoşunların Azərbaycan ərazisindən çıxarılmasından gedir və indi də işğalçı qoşunların buraxdığı izlə fəsadla mübarizə aparırıq. Bu günlərdə Azərbaycan mina ərazilərinin xəritəsini növbəti partiyasını əldə edib və çox istərdim ki, Azərbaycan tərəfinin bu diplomatik uğuruna münasibətinizi alın. Я думаю, за последние 30 лет это один из лучших примеров, как Düşünürəm ki, bu son 30 ildə hakimiyyət, prezident və millətin ən çətin siyasi tapşırıqların öhdəsindən gəldiyinə parlaq nümunədir. Əgər nəzərə alsaq ki, 30 ildən artıq bir müddətdə Azərbaycanda prezident, hakimiyyət dairələri və millət o dərəcədə mobilizə olmuşdular ki, heç kim qələbəyə şübhə etmirdi. Ən əsası, mən deyərdim ki, cəmiyyətin özünün mövqeyinin bütövlüyü istiqamətində son 3-10 illikdə təşkilatlanma müşahidə olundu. Buna görə də ölkənin ərazi bütövlüyünün və tam siyasi suverenliyin bərpası millət, prezident, hakimiyyət üçün bir nömrəli məsələ idi. Bax, bu mobilizasiya qeyd etdiyim məsələlərdə əsas rol oynadı. Düşünürəm ki, həm böyük dostumuz Heydər Əliyev, həm də İlham Əliyev Azərbaycanı bu məsələnin tənzimlənməsi istiqamətində beynəlxalq müstəviyə çıxardılar. Azərbaycanın tərəfində Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının mükəmməl qərarları vardı. Bu qərarlarda Azərbaycanın işğal altında olan əraziləri ilə bağlı apardığı düzgün siyasətə qiymət verilməsi öz əksini tapmışdı. Azərbaycan beynəlxalq müstəvidə ilk növbədə özünün strateji partnyorlarını mobilizasiya etdi ki, bu da vacib məqamda son dərəcə həlledici idi. Mən Prezident Erdoğanı və Türkiyənin mövqeyini nəzərdə tuturam. İlham Əliyev bütün mümkün nöqtələri bir xəttə birləşdirdi ki, bu qələbə baş tutsun. Əlbəttə, Azərbaycan ordusunda həyata keçirilən mobilizasiyadan da danışmaq lazımdır. 44 gün ərzində böyük hərbi kampaniya uğurla təşkil olunmuşdu. Buna görə də biz dəfələrlə problemlərimizin oxşar olduğu barədə danışmışıq. Buna görə də Azərbaycan hərbi əməliyyatlarla yanaşı mükəmməl diplomatiya nümayiş etdirdi. Əlavə olaraq həm yerli, həm də beynəlxalq aktivlər mobilizə olmuşdu. Qələbə də elə bu cür doğulur. Mən bir daha sizi təbrik edirəm. Mobilizirovani drugi aktivi i vnutrini i mizunarodni i tak rəjdayitsa pobeda. Ya şəm vasi pozdravlyayu. Viktor Andreyeviç, təşəkkür edirəm. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi çox yaxşı bir platformadır. Həm də belə bir sual verməkdən ötürü ki, məsələn, mən sizdən təcrübəli bir siyasətçidən soruşum. Ermənistan mövcud vəziyyətdən necə dərs çıxarmalıdır, bundan sonra özünü regionda necə aparmalıdır və necə etməlidir ki, qlobal proseslərə, inkişaf proseslərinin ilk növbədə əngələ maniyə çevrilməsin? Я думаю, если мы говорим об Düşünürəm ki, əgər biz erməni tərəfinin məntiqindən danışırıqsa, gələcəkdə müdriklik planında elə müdriklik hakim olmalıdır. Əlbəttə, müharibə həmişə sona çatır və sülh başlanır. Məsələnin həlli bitib və nöqtə də qoyulub. Qarşılıqlı münasibətlərdə yeni mərhələ başlanır. Düşünürəm ki, əgər Ermənistan düyünün mərkəzində insanı qoyacaqsa, əgər Azərbaycan tərəfi İlham Əliyevin planlarını tez bir zamanda və uğurla həyata keçirəcəksə, bu, sülh şəraitində yaşamaq üçün ən yaxşı reseptdir. İlk növbədə bu ərazilər 30 il inkişafdan geri qalıb.
müharibədən sonra onları yaxşı mənada bərpasına ehtiyac var. Bu planın həyata keçirilməsi çox vacibdir. Siyasi və diplomatik səviyyədə Ermənistan tərəfi mahiyyət etibarilə Azərbaycan milləti və ümumilikdə Azərbaycanla yeni diplomatik münasibətlər müstəvisində müdriklik nümayiş etdirməlidir. Bu heç də hər bir siyasətçiyə xas olmur. Çünki çoxlu sayda sırf insani məqamlar var. Bu sadəcə bəyan etmək, çoxlu emosiyaların olduğu bir zamanda sadəcə müdrik siyasət yeritmək deyil. Mən istərdim ki, Ermənistan rəhbərliyində bu müdriklik özünü göstərsin. O həm də diplomatiyanı, millətlər arası münasibətləri yoluna qoymağa, iqtisadiyyata köməklik göstərərdi. Mən başa düşürəm ki, bir tərəfli gediş yoxdur. Yəni, kiminsə çıxıb yol göstərməsindən sonra insani və beynəlxalq münasibətlər heç də qaydasına düşməyəcək. Əlbəttə, bu cür bimənalı üsul yoxdur. Bu, böyük dözüm tələb edir. Bir daha təkrar edirəm ki, bu müdriklikdir. Müdriklik sözü həlledicidir. Çünki siyasi alətlər bu cür müdrikliyi həyata keçirməkdə və addım ba addım Ermənistanda yeni uğurlu siyasəti nümayiş etdirməkdə yetərlidir. Mənə elə gəlir ki, bugün bu cür hərbi münaqişələr və onların həlli bütün dünya üçün bir nömrəli xəbərdir. Bugün dünyada milyonlarla insanın diqqəti Azərbaycan və Ermənistandadır. Onlar buna bənzər münaqişələrin xüsusilə necə tənzimləndiyini müşahidə edirlər. Deyə bilərəm ki, sizin çoxlu müttəfiqiniz var. Sizin üçün narahat olan tərəflər həddindən artıq çoxdur. Azərbaycanın bugün daxil olduğu mərhələnin daha da uğurlu olmasını diləyirəm. Kaş ki, qonşular da eyni münasibətlərin qurulmasında müdriklik göstərməyi bacarsınlar. Соседям, дай Бог, проявить мудрость в организации новых отношений. Belə bir sual vermək istəyirəm sizə, Viktor Andreyeviç. Ukraynanın və Azərbaycanın problemləri bir sıra hallarda oxşardı. Və bunu dediniz və mən də razılaşıram. Nə üçün Azərbaycan kimi, Ukrayna kimi uğurlu dövlətlərə bir qayda olaraq qlobal müstəvidə mane olmaq istəyirlər? Amma Ermənistan kimi əslində yedək dövlətlərə, ballast dövlətlərə bir qayda olaraq dəstək olurlar. Baxmayaraq ki, Ermənistanın planetə, regiona verə biləcəyi ilə Ukraynanın və Azərbaycanın verə biləcəyi arasında fərq təbii ki, ikincilərin xeyrinədir. Çox böyükdür. Я думаю, что есть два контексты, которые надо прокомментировать, отвечая на этот вопрос. Düşünürəm ki, bu məsələ üçün şərh edilməsi zəruri olan iki kontekst var. Əlbəttə, biz başa düşürük ki, Dnestriyani və Abxaziya, yaxud Cənubi Osetiya problemini Moldova və Gürcüstanın müxalifəti yaratmır. Yaxud Donbasda bu problem alenerlər və dilenerlərdən də gəlmir. Onlar müharibənin müəllifləri deyil. Problemin uzun müddətli nizamlanmasını görmək istəyiriksə, həmişə onu, başlanğıcda dayanan səbəbləri tənzimləmək lazımdır. Buna görə də mənə elə gəlir ki, bugün Avropa siyasətinin Achilles tabanından, çünki bu bizim evimizdir, yaxud beynəlxalq təşkilatlardan danışırıqsa, biz böyük istisnalarla hələ ümumi təhlükəsizlik siyasətini formalaşdırırıq. Düşünürəm, Avropada heç də belə bir fikir dolaşmır ki, istənilən Avropa ölkəsinin təhlükəsizliyi, istənilən Avropa ailəsinin təhlükəsizliyidir. Almaniyanın, Fransanın, Azərbaycan yaxud Ukraynanın təhlükəsizliyi ola bilməz. Əgər kontinent büdrəyirsə, deməli, hər şey büdrəyir. Bugün biz müharibənin təkcə hərbi xarakterdə olmadığından danışırıq, çünki söhbət həm də iqtisadi, rəqəmsal, informasiya müharibəsindən gedir. Təhlükəsizliklə bağlı problemlər hər gün dünyanın istənilən nöqtələrində meydana çıxır. Biz təkcə təhlükəsizlik məsələlərini nizamlamağa deyil, onları hətta beynəlxalq həmrəylik məsuliyyəti səviyyəsində müəyyənləşdirməyə öyrənməmişik. Buna görə də mən deyərdim ki, bugün Azərbaycanın, eləcə də Ukraynanın qarşılaşdığı problem ilk növbədə həddindən artıq çoxlu sayda maliyyələşən resurslarla mübarizə aparmaqdır. Buna görə də düşünürəm ki, sizə də, bizə də, Gürcüstana da, Moldovaya da, mən heç Suriya və Liviyadan danışmayacağım, həmrəy olmaq lazımdır. Ona görə ki, dünyaya təkcə sizin ölkənizin, Ukraynanın deyil, bütün regionun təhlükəsizlik problemini çatdıra bilək. Biz tez-tez Nizami Gəncəvi Mərkəzinin forumlarında deyirik ki, Avropanın şərqində bugün 6 münaqişə, 6 müharibə hökm sürür. Bu, həmin sülhsevər Avropadır ki, iki dünya müharibəsini arxada qoyub. Amma həqiqətən bugün həyəcan vericidir. Bilirsiniz, Avropa bir tərəfdən şərqdə düz 6 hərbi münaqişəyə malikdir. Mən düşünürəm ki, bu uzun prosesdir. Mən səbəblərin bir qismini artıq sadaladım.
Düşünürəm ki, sizin birinci tezisiniz çox düzgündür. Bugün Azərbaycanın yerləşdiyi region yeni orijinal liderə sahib olub. Bu, Azərbaycan dövlətinin rəhbəri İlham Əliyevin yürütdüyü siyasət sübut edir ki, o, cəmiyyət və dövlət qarşısındakı ən çətin məsələlərə cavab verməyi bacarır. Burada ilk növbədə təhlükəsizlik məsələləri, digər tərəfdən enerji siyasəti və Azərbaycanın beynəlxalq fəallığı nəzərdə tutulur. Nizami Gəncəvi forumu da bura daxildir, bunu açıq şəkildə nümayiş etdirir. Bu siyasət həmişə güclüdür, çünki hər şeydən öncə inandırıcıdır. Əgər biz gündəlikdə ən aktual məsələləri qoyuruqsa və bütün dünyadan liderləri dəvət ediriksə və bu barədə danışırıqsa, bunu yalnız düzgün siyasət və müdrik rəhbər özünə rəva görə bilər. Mən belə düşünürəm. Mən sadəcə sizin istifadə etdiyiniz replikanı qeyd edəcəm. Siz onu tamamilə düzgün vurğulamısınız. Çünki 5 il ya 6 il bundan əvvəl biz bu barədə danışmırdıq. Bu dinamikanı, xüsusilə son 8-10 ilin dinamikasını Azərbaycan yürütdüyü siyasətdə özünü möhkəmləndirdi. Sizin sualınızın mahiyyətinə gəldikdə isə mənim buna bir cavabım var. Məncə Avropa siyasəti adlandırdığımız siyasət onun xarici siyasət bloku, Avrokomissiya, Avropa Parlamenti və Avropanın digər siyasi institutlarının məşğul olmağı olduğu Şərqi Avropanın problemini formalaşdırmır. Biz formal da olsa Avropa ailəsinin üzvləriyik ya yox. Yenə deyirəm, biz təhlükəsizlik siyasətindən danışanda əlbəttə başa düşməliyik ki, təhlükəsizlik siyasəti Avropa İttifaqının sərhədlərinə malik deyil. Avropa əhalisi öz regionunda baş verənlərə daha həmrəy və bütöv olaraq cavab verməlidir. Məncə təəssüf ki, hazırda belə bir iddia yoxdur. Biz nə üçün Azərbaycana, Moldovaya, Gürcüstana, Ukraynaya, Baltikyanı, eləcə də Mərkəzi Asiya ölkələrinə bugünkü adekvat, maraqlı siyasət formalaşdırmağın çətin olduğundan danışırıq. Çünki problemin dərinliyi çoxlu sayda 10 illikləri əhatə edir. Məqsədlər kifayət qədər qlobal xarakter daşıyır. Onlar hər kəs üçün problem yaradır. Amma bugün bizim dialoqumuz çox vacib ola bilər. Biz QUAM layihəsini formalaşdıranda bu birliyin qarşısındakı tapşırıqların birinci bölməsi təhlükəsizlik siyasəti idi. Çünki QUAM-ın bütün iştirakçıları Ukraynadan savayı öz ərazilərində münaqişəyə sahibdirlər. İndi Ukrayna da bu problemin nə olduğunu bilir. Biz bugün bu dialoqa qayıtmalıyıq. Düşünürəm ki, bu problemi dörd kontekstdə dünyaya çatdırmaq və beynəlxalq müştərək siyasəti səylə aparmaq, dünyanın və Avropanın əsas ölkələri ilə xartiyaya çıxmaq, yol xəritəsi çəkmək lazımdır. Burada təhlükəsizlik məsələlərini addım-bardım göstərmək, daha sonra isə iqtisadiyyata, beynəlxalq miqyasda iqtisadi əməkdaşlığa, təhsilə, səhiyyəyə keçmək lazımdır. Yəni, mən düşünürəm ki, biz mükəmməl siyasəti tək başına həyata keçirməliyik. Biz həmrəy, müştərək olaraq fəaliyyət göstərməyi öyrənməliyik. Но надо нам научиться действовать солидарно, совместно. Və mən demək olar ki, sonuncu sualımızı verəcəm. Viktor Andreyeviç, biz bütün müharibənin gedişində Ukraynanın Azərbaycana dəstəyini hiss elədik. Xüsusilə informasiya müharibəsi hissəsində Ukraynalı jurnalistlərin Azərbaycanda baş verən hadisələri obyektiv işıqlandırılmasının həm bir həmkar olaraq şahid oldum, həm də tamaşaçı olaraq, bir vətəndaş olaraq. Buna görə təşəkkür edirəm sizə. İndi artıq başqa bir dövrdür, artıq bir başqa bir etap başlayıb. Azərbaycan bərpa proseslərinə start verir və böyük iqtisadi qayıdışa başlamışıq. Ukrayna bu proseslərdə necə iştirak edə bilər? Azərbaycanın dost və qardaş ölkələri sırasında. Поздравляем и радуемся тем, что может быть самая сложная часть. Hər şeydən öncə illərdir uzanan bu münaqişənin ən çətin hissəsinin nizamlandığına görə sizi təbrik edir, sevincinizi paylaşırıq. Qarşıda dayanan vəzifələr daha aydındır, daha konkretdir. Düşünürəm ki, ərazilərin bərpasında həlledici rolu yüksək təşkilatçılıq oynayır. Məhz bu suala görə təşəkkürümü bildirirəm. Azərbaycan gərək özünün strateji partnerları və dostlarına müraciət etməyi unutmasın. Hər bir ölkənin sizin yanınızda olması və bərpadan irəli gələn vəzifələri yerinə yetirməsi üçün öz təşəbbüsü ola bilər. Düşünürəm ki, Ukrayna rəhbərliyi Prezident Vladimir Aleksandrovich Zelenski qarşısında Ukraynanın malik olduqları və bərpa səviyyəsinə verəcəyi töhfələrlə bağlı açıq aydın mənzərə formalaşdırmaq lazımdır. Mən təkcə maddi məsələni nəzərdə tutmuram. Başa düşürəm ki, Azərbaycanın maddi imkanları heç də az deyil. Amma digər tərəfdən, qonşularda, dostlarda həmişə yaxşı imkanlar ola bilər. Bu isə təkcə tətbiqi iqtisadiyyat, tikinti materialları deyil. Düşünürəm ki, bu təhsil, beynəlxalq, regionlar arası, universitetlər arası əlaqələrdir. Çünki əgər Qarabağdan danışırıqsa, hər bir ailənin öz problemləri var. Onlar heç də üst-üstə düşmür.
Bu problemlər yüzlərlədir. Bizim yerimizin harda olması və necə kömək edəcəyimizlə bağlı həmrəylik anlayışını formalaşdırmaq üçün bərpa üzrə konferans keçirmək, dostları dəvət etmək lazımdır. Düşünürəm ki, bu təkcə Azərbaycan üçün deyil. Prezident İlham Əliyevin dəvət edəcəyi qonaqlar, dostlar üçün də şərəfli olacaq. Əminəm ki, bu konferansda iştirak edəcək hər bir prezident, baş nazir Azərbaycanında bugün bu xeyrixah məsələ ilə bağlı mövcud olan sorğulara necə reaksiya verəcəyi barədə üsullar tapacaq. Təkrar edirəm, əminəm ki, Ukrayna kənarda qalmayacaq, amma müttəfiqlər, dostlar kimi harda güclü olduğumuzu, ölkə kimi harda daha yaxşı ötəsindən gələcəyimizi müəyyənləşdirmək üçün ayrıca söhbət tələb olunur. Союзники, как друзья, для этого надо отдельный разговор. Мен тешеккюр эдем сизе, Виктор Андреевич. Сизе тешеккюр эдирик. Сизе чок севирик. Низами Кенжеви, Бейнахалк Меркези ве Реал Тахил ве Информация Меркезинин Бейн Меркези лайхесинде Украинанын кечмиш президенти Виктор Ющенко иди.